6 həftəlik yaşat yay düşərgəsinin 3 həftəsi geridə qaldı. Bu müddət ərzində müxtəlif yaş kateqoriyasında olan şəhid övladları əylənərək öyrəndilər, yeni dostlar qazandılar, səmərəli vaxt keçirdilər. Bugün də çox maraqlı bir proqram təqdim edirdi iştirakçılara. Onlar səhər idmanında iştirak etdilər, proqrama uyğun olaraq, daha sonra psixoloqla görüşdülər. Hazırda düşərgənin sonuncu günündə də əyləncə davam edir. Sonuncu gün düşərgə iştirakçıları rəqs üzrə ustad dərslərinə də qoşuldular. Milli və Qafqaz rəqslərində olan əl və ayaq hərəkətlərində bir neçə elementlər göstərdik. Uşaqların rəqsə yanaşma tərzi və həvəsi çox yüksək səviyyədədir və bu da təbii ki, bizi çox sevindirir. Mənim 6 yaşımda rəqsə çox marağım var. Burada da əyləndi, lizinka ritmində digər xarici rəqslər oynadı. Biz burada əylənirik, bura bizim xoşumuza gəlir. Burada ən çox xoşuma gələn karting və futbol, bir də psixologla görüş və bir də hovuz oldu. Düşərgənin qiymətləndirilməsi saatında uşaqlar könüllülərin əməyini xüsusi qiymətləndirdilər. Aslan könüllüsü olaraq ilk dəfədir yaşa düşərgəsində iştirak edirəm. İlk dəfə olmağına baxmayaraq çox əyləncəli idi. Uşaqlarla vaxt keçirmək nə qədər məsuliyyətli olsa da bir o qədər əyləncəli vaxtlar keçirmişik. Bundan sonraki zamanda da hələ də əlaqəmiz qalacağına inanıram. Biz burada uşaqlarla müxtəlif təlimlərdə, master klaslarda iştirak edirik, onlarla söhbət edirik, əylənirik. Və artıq 3 həftədən sonra biz burada çox uşaqla bir yerdə oluruq və hər biri üçün sonda sağollaşanda darxırıq. Düşərgəyə cəlb edilən şəhid əmanətləri burada keçirdikləri hər günün onların yaddaşında dərin izlər buraxdığını dedilər. Bir həftə boyunca nə edin? Əylənə bildin burada? Çox əyləndim, təzə dostlar tapdım, cürbəcür oyunlar oynadıq, karting sürdük, sonra hovuzda çimdik. Birinci dəfə gəldim düşərgə, çox yaxşı idi, könüllərlə dost oldum. Mənim üçün çox yaxşı keçdi bir həftəmiz, nəyə görə? Çünki yeni şeylər öyrəndik, əyləndik, yeni şeylər öyrəndik. Düşərgənin üçüncü həftəsinin bağlanış mərasimində iştirak edənlər uşaqlara xoş yay tətili arzuladılar. Düşərgə iştirakçılarına müxtəlif hədiyələr, sertifikatlar təqdim olundu. Bugün artıq 2-ci yaşat düşərgəsinin 3-cü həftəsini geridə qoyuruq və bu müddət ərzində təqribən 150 uşaq bu düşərgənin iştirakçısı olub. Ümumilikdə düşərgələr bundan sonra da 3 həftə davam etməyi planlaşdırırıq və ümumilikdə 350-yə yaxın uşağın iştirakı nəzərdə tutulub. Bundan sonraki həftələrdə də 12-14 yaş arası qruplar və ən sonuncu həftədə isə 15-17 yaş arasında qrupların iştirak edəcəyi düşərgələr təşkil olunacaqdır. Günün sonunda isə yeniyetmələr sevilən musiqilərin sədası altında əylənib rəqs etdilər. Hər biri vətən olan oğulların əmanəti, şəhid yadigarıdır. Onların sevinci bizim sevincimizdir. Yaşat düşərgəsində məqsədi bəs onların üzünü təbəssüm yaratmaq, əyləndirməkdir. Yaşat yay düşərgəsi növbəti həftələrdə də bir-birindən maraqlı proqramlarla şəhid övladlarını qəbul edəcək. Gülnaz Hacıyeva, Allahverdi Məmmədov, Xavər Zahirova, AzTV Xəbər.